Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2004-2021-ci illərdə bugün 32 sərəncam, 26 fərman imzalayıb, eləcə də 7 qəbul keçirib, 2 görüş olub. 2009-cu ilin noyabrın 24-də ölkə başçısı Rusiya Federasiyasının Prezidenti Dmitri Medvedevin dəvəti ilə Rusiyaya işgüzar səfər edib. Azərbaycan Prezidenti İlham Əliyevin və Rusiya Prezidenti Dmitri Medvedevin görüşü baş tutub. Səfər çərçivəsində Volqa çayı üzərində körpü keçidin birinci hissəsinin iki yaruslu yeni körpünün təntənəli açılış mərasimində iştirak edib. Eləcə də Rusiya Federasiyası nəqliyyat kompleksinin innovasiya inkişafı mövzusunda sərgi ilə tanış olub. Öz növbəsində İlham Əliyev Nərman Nərmanovun abidəsini ziyarət edib, dövlətimizin başçısı abidənin önünə gül dəstəsi qoyub. 2011-ci il tarixdə bugün Bakının Nizami Kinoteatrının binası əsaslı təmir və yenidən qurmadan sonra açılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva açılışda iştirak ediblər. Eləcə də dövlətimizin başçısı paytaxta gətirilmiş sərnişin vaqonları ilə tanış olub. 2013-cü ilin bugünü Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ikinci dəfə jurnalistlərin dostu seçilib. 2015-ci ilin noyabrın 24-də Azərbaycan Respublikasının 5-ci Çağırış Milli Məclisinin ilk iclası keçirilib. İlham Əliyev iclasda iştirak edib. Belçika Krallığında işgüzar səfərdə olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Donald Tuskun dəvəti ilə 2017-ci ilin noyabrın 24-də Şərq Tərəfdaşlığı Samitində iştirak edib. 2020-ci ilin noyabrın 24-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin arasında telefon danışığı olub.